Asan xidmət Lənkərandadır. Burada Lənkəran və Lerik sakinlərinə xidmət göstərilir. Asanın regional üçün təqdim etdiyi xidmətlərdən Cənub bölgəsinin sakinləri qarşıdakı 2 həftə ərzində yararlana biləcəklər. Müraciət edənlər xidmətin səviyyəsindən razıdır. Bəli, çox gözəldir, çox yaxşı qarşıladılar. Səmimi, hər şey yaxşı oldu, hər nə. Çox bu təşəbbüsü irəli sürüblərsə çox yaxşı eləyiblər. Mən də oğlum komandirdi Naxçıvanda. Ora dəyməyə görə mən xarici pasport çıxartmaya qərara gəldim, gəldim bura, yaxşı da oldu. Xidmət yaxşıdır. Prezidentə təşəkkür edirik bu təşkil etdi bu işi görə. Asan başa gəlir. Deyirlər ki, katastr cədvəli istəyirəm, sabah bir gün verəcəyəm. Sürücü vəsiqəsini dəyişməyə gəlmişəm. Sağ olsunlar. 18 mən 20 qəpik pul köçürtdüm. Gələcəkdə bundan da bundan belə xidmətdən istifadə eləmək, Allah olan canı salamat eləsin, həmişə o belə gəlsin də biz bir qulluğumuza dursunlar. Son 3 ay ərzində Asan Səyyar Xidmət 17 bölgədə olub və 32 mindən çox insana xidmət göstərilib. Lənkəran və Lerik üzrə isə 300 mindən çox vətəndaş Asan xidmətə müraciət edə bilər. Sentyabrın ayın 5-inə kimi biz Lənkəran və Lerik rayonu sakinlərinə xidmət göstərəcəyik. Təqdim etdiyimiz xidmətlər ümumilikdə asan xidmət mərkəzlərində 9 dövlət qurumu tərəfindən 25 hüquqi və 22 funksional yardımçı xidmət göstərilir. Ancaq səyyar formada bizim xidmətlərimiz, yəni 5 dövlət qurumunun 8 xidmətidir. O da ki, vətəndaşlarımız tərəfindən ən çox, yəni ehtiyac duyulan xidmət növləridir. Bunların arasında sürücü vəsiqələrinin dəyişdirilməsi, şəxsiyyət vəsiqələrinin verilib və dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, həmçinin əmək pensiyalarının təyinatı, torpaq kadastr barədə arayışlar, daşınmaz əmlakla bağlı əməliyyatlardır. Bu da ki, yəni ilkin qeydiyyat, ilkin çıxarış istisna olmaqla çıxarışların verilməsi və forma 1 dediyimiz arayışın, yəni vətəndaşlarımıza verilməsidir. Qeyd edək ki, Asan Xidmət Mərkəzi ən müasir texnoloji avadanlıqlarla təchiz edilmiş, iri həcimli xüsusi avtobuslar vasitəsilə səyyar formada regionlarda əhaliyə xidmət göstərir. Məqsəd onların bəzi problemlərini Bakıya gəlmədən yerindəcə həll etməkdir. Zümrüd İbrahimova, Yurt Xəbər.